Salam əziz şagidlər. Bu gün biz sizinlə qiymətləndirmə tapşırıqları dərsləyimizin nihayet 9-cu ünitesini keçirik və ilk dərsimiz bu gün speakinglə başlayır. Şəkil üzərində danışmaqdır uşaqlar. Biz ə, deməli bu suallara cavab verməklə ə, yəni şəkil üzərində ümumi mövzunu ə, qurmuş olacağıq. Gəl ikinci sualları oxuyaq da sonra təsvirimizi yekunlaşdıraq. Where are the girls? Qızlar hardadırlar? What are they doing? Onlar nə edirlər? Do they enjoy or hate playing the game? Onlar o oyun oynamaqdan, yəni oyunu oynamaqdan ləzzət alırlar yoxsa sevmirlər? How many times a week do the girls play volleyball? Qızlar həftədə neçə dəfə voleybol oynayırlar? Okay, biz belə başlayırıq. Deməli, the girls are at the gym. They are playing uh, volleyball right now. Uh, they enjoy playing volleyball because they like this game. And uh, probably three or four times a week, uh, the girls play volleyball. Okay, look at that. The girls are at the gym right now. And um, they are playing volleyball. They enjoy playing volleyball um, because they like it. And three or four times a week, the girls play volleyball. Okay, three or four. Yəni 3 yaxud da 4 dəfə onlar voleybol oynayırlar. Əziz şagirdlər, indisə gəlin listeningimizə keçək, yəni dinləmə bölmə bölməyə keçək. Mən dinləməni qoşuram və daha sonra biz ə, bu, buradan testlərimizi işləyəcəyik, OK? Baxaq. Tommy watching sports is very boring. No, I prefer doing sports. Listen to the passage and do tasks from 1 to 4. Now many people go in for sports. Others watch sports on TV and listen to sports news. For me, watching sports is very boring. I prefer doing sports. I like swimming, riding a bicycle and playing tennis. I do sports to keep fit. It makes my body strong. If you go in for sports, you have good health. A healthy person can work well and live a happy life. Okay. Um biz listeningimizi dinledik, de testlerimize geçecek aziz şakitler. Birinci testimizde diyor ki the passage is mainly about. Yani metin esasen hakkındadır. What is it about? Ne hakkında sizce bu? Watching sports on TV. Yani televizyonda idmanı izlemek. No, I don't think so. playing tennis tenis oynamaq no not exactly uh, the importance of doing sports idman etməyin um, vacibliyi mühüm yəni önəmi um okay bunu saxlaya bilərik riding a bicycle velosiped uh, sürmək no listening to sports news idman uh, xəbərlərini dinləmək no tüzgün cavab the right option is c yani düzgün cavab c variantıdır the importance of doing sports yani idman məşğul olmağın idman etməyin önəmi okey ikincidə choose the false sentence səhv cümləni seçməlik burda it is better to do sport than to watch it yani deməli idmanı etmək ona baxmaqdan yani onu izləməkdən daha xeyirlidir Am, um, bu doğru bir yanaşmadır. Biz səf yanaşmanı tapmalıyıq, uşaqlar. Doing sports is important for our health. Yəni idman etmək bizim sağlamlığımız üçün vacibdir. Bu da doğru bir yanaşmadır. Sport is usual um is useful for everyday activity. Bu da doğru bir yanaşmadır. Listening to sports news makes us strong. İdman xəbərlərinə qulaq asmaq bizi daha da gücləndirir, xeyr uşaqlar bu yanlış bir yanaşmadır. Burada doğru cavab D bəndidir. Və üçüncü də cümləni tamamlamalıyıq. If you going for sports, you have good health. Yəsarəq burada uşaqlar health yazaraq. Bir saniyə mən götürüm qələbəni. Aha. Mhm. Bəli, burada health yazdıq. Deyir ki, əgər sən idmanla məşğul olsan, sənin çox yaxşı sağlamlığın olar. And 4 uh, write the answer to the question according to the passage. Ə uh, mətnə görə suala biz cavab yazmalıyıq. What makes people healthy? İnsanları nə xoşbəxt edir? Biz uh, deməli orada dinləmənin sonunda deyir ki, um, if uh, people uh, be healthy, they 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 work well. Uh, work well he onlar hem yaxşı işləyirlər, yaxşı çalışarlar and live uh, a happy life. Okay? All right? Ya yeah, menda biraz əyri gəldim. Uh, Deməli, 3-cü uh, testimizdə de health, 4-cü testimizdə isə uh, what makes people happy, working well and living a happy life. Okay, am keçirik. Mən bunları həmen silim. Mhm. Və biz digər səhifəmizə keçid edək. Okay, A variantından başlayırıq. Deməli, biz speakingimizi etdik, listeningimizi etdik və hazırda A variantı testlərini işləyirik. Bu bizim dərsimizin birinci hissəsidir. Və növbəti ikinci hissəmizdə isə B və C variantlarının izahlarına baxacağıq. Məmnəsini yaxınlaşdırıram. Uşaqlar həmişə videomuzun, videomuzda olan daşlarımızda mən həmişə qeyd edirəm ki, mütləq mətnini və yaxud da dinləməni dinləməyə başlamazdan qabaq mütləq suallarla tanış olun, suallara yaxından baxın, ətrafla göz gəzdirin. Təxminən bir 5 dəqiqənizi mütləq buna ayırın, diqqətli bir şəkildə. Daha sonra dinləməni, dinləmə cihazını qoşa bilərsiniz ə dinləməyə başlaya bilərsiniz və yaxud da oxumağa başlaya bilərsiniz. Okei? Okay? Çünki ə, həmin an dinləməni dinlədikcə və cümlələri oxuduqca, mətnə oxuduqca artıq ə, təxminən oxuduğunuz suallar harada isə, yəni nəzərinizə çatacaq da biləcəksiniz ki, bəli, bu oxuduğunuz mətnin cavabı hansı sualda dır. Və o zaman o testləri işləmək sizə daha asan və daha tez, yəni kin ə, başa gələ biləcəkdir. Uh, okay, mətnimizi oxuyuruq. Sport plays um, a special role in people's life. İdman insanların həyatında mühüm rol oynayır. People in the world enjoy sports and games. Uh, dünyada insanlar uh, idmanlar, idman uh, müxtəlif növ idman və oyunlardan ləzzət alırlar. Sport makes them healthy, slim and strong. İdman onları sağlam, əm, incə və güclü edir. Yəni fitdir. It keeps them in a good form. Bu onları yaxşı formda tutur. They get a real joy from sports. Onlar idmandan əsl belə ləzzət alırlar, əylənirlər. All kinds of sports are popular in our country. Bizim ölkəmizdə bütün növ idman növləri, yəni hər cür idman növləri mövcuddur, məşhurdur. Uh, there are many stadiums, uh, swimming pools and gyms. Yəni, uh, burada çoxlu uh, stadionlar, üzgüçülük hovuzları və idman zalları var. Many people do different sports. Yəni, bir çox insanlar müxtəlif növ uh, idmanla məşğuldurlar. They go in for swimming, volleyball, football, tennis, etc. Onlar üzgüçülüyə, volleybola, futbola, tennis və sərə gedirlər, yəni bunlarla məşğuldurlar. Okay, birinci sualımıza baxırıq uşaqlar. Nə deyir burada bizə? Aha, choose the correct title. Biz bura uyğun gələn doğru başlığı seçməliyik. Uşaqla futbolu götürə bilmərik, çünki konkret olaraq burada futboldan danışmır. Favorite sport burada kimin favorite sportundan da danışmır və artıq da ayrıca olaraq swimming pool, ayrıca olaraq stadiumslardan danışmır. Burada bizim hayatımızda idmanın ehemiyyatından danışılır. Sport in our life. Yani idmanın hayatımızda e, yani hayatımız idmanın hayatımızda olan, olan de danışılır. Ona göre düzgün cevap cebendir. İkinci testimizde choose the correct sentence. Düzgün cümleni seçirik. A doing sport makes people ill and sad. Bu yanlış yanaşmadır, uşaqlar. Çünki burada deyir ki, idman etmək insanları xəstə və üzgündür. Ona görə A bəndidir. Səhvdir. Sonra there are no swimming pools in our country. Bizim ölkəmizdə üzgüçülük hovuzları yoxdur. Bu da səhv yanaşmadır. Many people go to the gym to swim. Bir çox insanlar yəni gimnastikaya gedir ki, idman zalına gedir ki, orada üzsünlər. Bu da səhvdir. Çünki uh, swimming pool olmalı idi gym yerinə. Doing sports keeps um, people in a bad form. Bad form. Yəni uh, idman etmək insanları pis formda saxlayır. Uh, people enjoy different kinds of sports. İnsanlar müxtəlif növ idmanlardan, yəni idman növlərindən ləzzət alarlar. Bəli, doğru cavab E bəndidir. 3-cü testimizdə choose the opposite of the word weak. Weak nə deməkdir uşaqlar? Zəyif deməkdir. Və biz bunun opposite, yəni əksini, yəni antonimini tapacayıq. Strong, bəli, güclü deməkdir. Amma weak zəyif deməkdir və bunun 3-cüdə doğru cavab strongdur, A bəndidir. Çünki slim incə, zərif, different fərqli, müxtəlif, special xüsusi, özəl, popular məşhur deməkdir. Burada weakin antonimi A bəndidir, yəni strongdur. 4-cü testimizdə complete the sentence. Biz burada cümləni tamamlamalıyıq uşaqlar. Picture can help you. Okay, bu da şəkildən şəkildən istifadə edərək cümləni tamamlayırıq. Many people's favorite activity is, bütün insanın ən çox sevdiyi, yəni favorit aktivitəsi, baxın uşaqlar, burada olacaqdı swimming, yəni E bəndi. Okay? Çünki burada üzgüçülük var. Uh, və 5-ci də complete the sentence, cümləni tamamlayacağıq. It is very useful. Uh, bu çox faydalıdır. Uh, demək, burada to be overweight artıq çəkilə olmaq, xeyr, uşaqlar, bu doğru deyil. To find time for sport activity, yəni um deməli bəli burada doğru cavab budur It's very useful to find time for sport activity. Yəni idman aktivitəsi üçün vaxt ayırmaq, zaman ayırmaq deməli çox faydalıdır. Burada 5-ci də doğru cavab B bəndidir. Digərlərinə heç baxmırıq çünki vaxtımız çox getməsin. Deməli və biz keçirik deməli səhifə 84-ə keçməliyik uşaqlar. Əm. Mhm. Səfət mənim səhbudur. Aha, budur deyəsən. Aha. Və baxırıq 6-cı testimizə. A burda bizə deyir complete the sentences of diagram. Diaqramdan istifadə etmək. Biz burada cümləni tamamlamalıyıq uşaqlar. Deməli, um, sport makes us healthy. İdman bizi yumraq edir, sağlam edir. Başqa bir fikir səsləndirək, mən həmen tez qələmimi götürəm. Və digər fikri səsləndirək burda uşaqlar. Orda yanlış xatırlamamışam, deyir ki, sport keeps us in a good form. Yəni idman bizi yaxşı formda tutur, əzmdə tutur. A, sonra digər ə, bir, ə, belə deyək, yanaşmanı biz ə, yadımıza salaq. Başqa nə yerdə idman bizi. Ə, deməli, sport ə, makes ə, makes us. Ə, hə, orada they slim and strong. Yadımıza düşdü. Slim and strong, yəni idman bizi incə və güclü edir. hem zarif hem güçlü Evet, ve diğerinde bir saniye hatırlayayım biz buna yazabiliriz ki sport sport is popular in buna da bunu yazarken our country Yəni idman bizim ölkəmizdə çox məşhurdur, yayğındır. Okay, uşaqlar, və keçirik 7-ci testimizə. 7-ci testimizdə biz düzgün cavabları seçməliyik. There are people who enjoy playing, who enjoy playing volleyball, who enjoy playing different games, who enjoy playing football. Okay? Um, aha. Deməli, burada çünki swimming pools götürə bilmərək onla oynamaq olmaz, həmçinin də gyms də oynamaq olmaz. Və ona görə də deməli burada düzgün cavab 1 3 4-dür. Okei, və mən həmin burada bunları silim. Okei, biz də problem etməsin. Aha. Və keçirik digər 8 və 9-cu testlərimizə. Bununla videomuzu birinci hissəsini yekunlaşdırırıq. Bu sualımız bizim TF question'dır, uşaqlar TF task-ı deyə bilərik. İkinciyə baxırıq, çünki birinciyini həll etdilər. Going in for sports makes people, deməli, idmanla məşğul olmaq insanları zəif edir. Makes people weak. Bu yanlış bir yanaşmadır, uşaqlar. Ona görə biz bura nə yazırıq? Əlbəttə ki, F yazırıq. Çünki orada biz də qeyd etdik ki, uh, going in for sports makes people uh, slim and strong. Ona görə burda ikinci yanlışdır. Sport is very popular in the world. Yəni idman dünyada, ümumən dünyada çox məşhurdur. Bu doğrudur. Sport brings you joy and pleasure. Bu da doğrudur. İdman bizi daha şən və yüksək əhval-ruhiyədə tutur, yəni. 9-cu uh, da match the halves of the sentences, cümlələrin hissələrinə birləşdirəcəyik biz burada uşaqlar. Uh, people do sports, um, insanlar idmanla məşğul olurlar. Siz cəhərdə məşğul olurlar uşaqlar. Əlbəttə ki at the gym. İdman zalında. Some people choose to go, bəzi insanlar uh, yəni seçirlər ki, getsinlər hara? To go in for tennis. Tenisə getsinlər, yəni tenislə məşğul olmağı seçirlər. Sport helps us uh helps us to be fit and slim. İdman bizə kömək edir ki, fit formda və uh, slim, incə, zərif qalaq. Və nihayet sonuncu uh, tapşırığımız da, uşaqlar, burada nə edirik? Write about your favorite sport. Siz bu bəsdə, bu mövzuda, bu hissədə özünüzün sevimli, ən favori, belə deyək də, idman növünüz haqqınızda, haqqında yazacaqsınız. Okay? Yəni ən sevdiyiniz, ən favori etdiyiniz idman növü hansıdır? Siz o idman növü ilə həftədə neçə dəfə məşğul olursunuz və harada məşğul olursunuz? İdman zalına gedirsinizmi? Orada başqa hansı idman növləri ilə məşğul olursunuz? Kimisindən e, e, bu şəkildə, yəni e, belə deyək, S-ə yazırsız uşaqlar ə bugünkü dərsimizin birinci hissəsi də tamamilə bu qədərdir. Növbəti ikinci dərsimizdə təkrar görşərlə yazışaq, şagirdlər. Özünüzə yaxşı baxın. Hələlik